Eyni zamanda da məktəblərin rolu çox böyükdür. Elə bu yaxınlarda 6 saylı məktəb litsey, biz litseyin şagirdləri bu hadisəni, bu faciəni bir daha xatırlamaq istədilər. Və düşünürəm ki, sözü elə bizim körpə balalara da versək, məncə tam yerinə düşmüş olar. Qəhrəmanlıq və igidlik tarixini örnək yetişən nəsli nümayəndələri hər zaman vətən uğrunda canından keçməyə hazır olar. Elə 6 nömrəli məktəb liseyinin müəllimləri də şagirdlərinə hər dəfə 1990-cı il 20 yanvar tarixinin əhəmiyyətini xatırladılar. Məktəbin şagirdləri hər il olduğu kimi bu ildə 20 yanvar şəhidlərini yad etdilər. Tədbirdə şagirdlər vətənpərvərlik ruhunda rəsm əsərlərini təqdim etdilər. 20 yanvar şəhidlərinə həsr olunan şeirlər söylədilər. Məktəbin direktoru Gülşən xanım isə qeyd etdi ki, bu cür tədbirlərin keçirilməsini və qanlı tariximizi gənc nəsillərə ötürməyi özümüzə borc bilirik. Biz qanlı yanvarın 28-ci il dönümünü yaşayırıq. Əslində, mən bunu özüm kimi qəbul etmək istəməzdim. Bu, azadlıq hərəkatının dövlət müstəqilliyi ilə nəticələnən bir rəşadət, qəhrəmanlıq zəlmanməsidir. Amma bu tarix var və bu tarixi hər bir Azərbaycanlı bilməlidir, dərk etməlidir. Çünki dövlət, millət o zaman yaşayır ki, onun tarixi yaşayır. Bu tarixi də biz yaşatmalıyıq və bugün böyüyən nəslə, bu balaca körpələrə bu tarixi bilməyi, bu tarixi yaşatmağı öyrətməliyik. Bugün müstəqil Azərbaycan dövlətinin tarixinə qanlı 20 yanvar faciəsi xalqımızın şərəf və qəhrəmanlıq səhifəsi kimi yazılıb. Biz də bu azadlıq mübarizəmizi unutmuruq, unutdurmuruq.